Allah'a inanmaq istəyir insan. İnamsızlıqdan əziyyət çəkir insan. Söykənmək istəyir. Dayaq axtarır insan. Özündən asılı deyildir. Belə yaranır insan. Ancaq tapa bilmir Allah'ı. Allah'ı tapa bilməməyin acığını çıxır Allah'dan, dindən, dindarlardan. Dini dəyərləri təhqir edir, söyür, yamanlayır. Susuz insanın əli çatmadığı suyu söyüb yamanladığı kimi. Su istəyirəm, yanıram, əgər varsansa. Bütün varlıq deyir, bəli, var, var. Onda mən niyə sən içə bilmirəm? Sanki bununla demək istəyir Allah'a, varsansa əgər cəzalandır məni. Əslində cəza yox. Onu tapmaq istəyir sadəcə. Varsa əgər onun diqqətini yönətmək istəyir özünə. Əlini ver, mən də varam vatanların içində. Varsansa əgər onda mən niyə səninlə deyiləm? Yoxsansa əgər mən necə varam? Varsansa əgər niyə gizlisən? Yoxsansa əgər niyə sən istəyirəm? Niyə sən axtarıram? Bu ehtiyac hardandı məndə? Ey hər yerdə mənimlə, ey içimdəki səs. Səni hiss edə və səndən kömək ala bilmirəm. Niyə bu qədər boşluq var ruhumda? Yoxsansa əgər bu hisslər məndə hardan? Xoşluqla aşkar olmayan Allahı zorla hiss etmək istəyir. Bununla sanki diqqətini özünə cəlb etmək istəyir Allahın. Yox, o ölmək Allahın qəzəbinə gəlib məhv olmaq istəmir. Buna görə yamanlamır Allahı. Sadəcə elə düşünür ki, Allah onun qayğısını çəkmir. Düşünür ki, yoxdur Allah, olsaydı əgər bilərdim mən, duyardım mən. Deyərdi elm, danışardı bizimlə, görərdik onu. Aldığı savad, sırından məlumat ona təlqin edir bunu. Sən ağırlısan, kamallısan, fərqlisən, buna görə də fərqlənməlisən. Hamı inandığı kimi inanmamalısan, sən inansan gərək. Fərqli inanasan. Bu dəlil sübutu tapa bilmir deyə boş qalıb söykənəcəyi. Həyat isə amansız, tufana düşmüş qayıq kimi atıb tutur onu. O isə kömək almağa kimsə tapmır. Buna görə yamanlayır yeri göyü, acılayır yerdəkiləri, göydəkiləri. Ay qardaş, nə olar bircə dəfədə yamanla özünü, söy özünü, şübhələn özündən, düşüncələrindən, pərəstiş etdiyin elmindən, bəlkə səhv etmirsən. Ay qardaş, bir ayaq saxla, dayan arxaya bax. Biraz səmimi ol, biraz sadə ol. Sənin getdiyin yol əksinə gedənlər də var axı. Saxla onları, soruş onlardan. Təvazökarlıq et, dinlə onları. Dünya dağılmaz ki. Bir tək sən və sənin kimi 5-10 nəfər ağıllı deyil ki. Hamı birdən ağılsız, hamı birdən savadsız deyil ki. İnancılar içində alimi var, şairi var, naziri var, həkimi var. Niyə gözün görə-görə özünü məhv edirsən? Niyə bu qədər ruhunda boşluq var? Niyə bu qədər intihardan danışırsan? Sən inansan, inan, həyat gözəl olacaq. Sən inana bilmirsən, səbəb sənin öyrəndişlərindir. Sənin həyat tərzin, düşüncələrindir. Qəbul etdiyin normasız normalar əl qolunu bağlayıb. Heç vaxt sındıra bilməyəcəyin həddə zəncirləyib səni. Hadisələr, sıxıntılar, həyatın tufanları əsəblə yerləyir səndəki zəncirləri. Sındırmaq, parçalamaq, səni qaytarmaq üçün silkələyir, silkələyir. Ancaq sən özünü çox bədbəxtcəsinə zəncirləmirsən. Artıq qayıdış mümkünsüz görünür. Ah, bir insan bu qədər tək qalmamalı idi. Onu ixlas edin, ona Allahı verin, Allahı istəyir. Ona dayaq verin, dayaq istəyir. Onu durquzun, yıxılır, ölür. Sənin Allahını kim aldı əlindən? Din mi? Dindarlar mı? Həyat mı? Səni kim döydü, kim əzdi, kim təhqir etdi? Səni kim küstürdü hər şeydən? Səni kim küstürdü özündən? Özündən küsən insan hər şeydən küsür. Özündən küsən insan özünü bürümüş Allahdan da küsür. Özünə nifrət edən,
özünə qarışmış Allaha da nifrət edir. Sənə nə oldu, ey tufanların tənəxası? Ey heyrətlə dayanmış, səni bu tufanlardan kim xilas edəcək? Ümitsiz-ümitsiz qurtuluşu gözləyirsən. At əlindəki cılız Allahçıqları, ayıbdır axı. Axı sən böyüksən, yaradan sən böyük yaradır, özün bilirsən. Ona Allahı verin, Allahı axtarır. Onu sevin, onu sevin, sevsin özünü. Onu bağışlayın, barışsın özü ilə. Ona kömək olun, ümidləri ölməsin. Ümidlər öldükdə Allah da ölür onun içində. Ümidlər öldükdə Allahsızlaşır insan. Allahsızlaşdıqda insan heçləşir və puçlaşır. Allahsızlaşdıqda insan həyat qaralır, dözə bilmir hətta kiçik hadisələrə. Səbri çatmır heç nəyə, heç kəsə. Sevmək istəyir kimi, niyə, nəyə görə, hansı dəyərlərə görə, dəyərlər varmı ki? Ancaq elə ki, gəldi ümid, saslı ümid işığını, yaydı ümid istisini, dirilir qəlb, çağlayır həyat, qaynayır həyat. Ona Allahı verin, Allahı istəyir. Eşitmədinizmi, dedi, kaş ki Allah olaydı. Eşitmədinizmi, dedi, ehtiyacım var, ona göstərin Allahı. Sən Allahı gördün, görmək üçün Allahı çıxma göyə, girmə yerə, dalma dənizə. Allah çağlayan, coşan, şırıl-şırıl-şırıldayan çaylardadır. Allah şən-şən günən gözlərdədir. Allah sevgilə baxan gözlərdədir. Allah məsum təbəssümlü qırışlardadır. Allah qanına boyanmış uşağın ağuşundadır. Allah yol çəkən gözlərdədir. Allah sevgi dolu ürəkdə, sevgi dolu sözlərdədir. Allah hardadır? Sən Allahı görmədin? Allah sənin öz içindədir. Təşəkkür edirəm.